Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksinin girişində 2 otaq mənzilimiz satışa çıxmışdı. Mənzilin dəhlizindəyik. Dəhlizdə belə bir şkaf var. Sanitar qovşaq ayrı-ayrıdır. Mənzilimizin ümumi sahəsi 58 kvadrat metrdir. Mənzilin yataq otağıdır. Mənzilimiz qanuni 2 otaqdır. Sanitar qovşaq ayrı-ayrıdır. İşıqlı mənzildir. Yeni təmir olunub. Mənzilimizin zalı. Mənzilimiz əşyalı satılır. Zalın qarşısında eyvan var. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.